Artıq 45-44 günlük savaş arxada qaldı. 44 günlük savaştan da təxminən ay yarım siz demişkən geridə bırakmışıq. Artıq insanların sosial problemleri və korrupsiya halları ortaya çıxır. Şəxsən mən özüm də ötən həftə ölkəyə daxil etdiyim avtomobil, deməli Koreyadan daxil olan avtomobillə bağlı konkret olaraq bir Dövlət Gömrük Komitəsinin meyvəli bazarının yaxınlığında yerləşən mobil gömrük bölməsində həmin qanunsuzluğa, soyğunsuzluğa və dərəbəyliyə rast gəlmişəm. Və bundan bağlı Səfər Mehdiyevə Dövlət Gömrük Komitəsinin sədrinə də müraciət etmişəm. Problem nədən ibarətdir? Problem bundan ibarətdir ki, Azərbaycanda onlayn satış imkanları var. Məsələn, avtobini şirkətindən onlayn satış edirsə, mən 5600 dollar civarında olan avtomobili Azərbaycana gətirmişəm və dövlət gömrük rüsumu nə qədərdirsə, onu da verməyə razıyam. Amma Dövlət Gömrük Komitəsində, həmin mobil gömrük bölməsində, komitənin həmin bölməsində sənin avtomobilinin dövlət Azərbaycan deməli bankına ödədiyin invoysunu yaxına buraxmırlar. Özləri qeybdən, bax konkret olaraq deyirəm, qeybdən sənə qiymət təqdim edirlər. Bu konkret olaraq sənin invoysuna qəti etinasızlıqdır. Təsəvvür eləyin, 5600 dollar avtomobili 9500 dollar qiymətləndirirlər. Sonra həmin səni o farslarda məşhur bir misal var ki, ölmə məcbur ilə qızdırmaya razı olsun. Sonra sən gəlirlər 500 dollar, 50 dollar, 20 dollar endirə-endirə gəlirlər. Nəhayət 8000 dollardan mənim avtomobilimi gömrükdən tərxis etdilər. Mən də yenə təkrar edirəm, xəstəliyindən yeni qalxdığım üçün və avtomobil artıq 2 həftədə orada olduğu üçün oradan onu necə deyərlər, bir yolla oradan çıxmağa məcbur oldu. Və məcbur olub çıxan zamanda məlum oldu ki, gömrüyün ümumiyyətlə parkingi, avto nəqliyyat terminalı özü belə hansısa şəxsi özəl bir müəssisəyə verilir. Mən bunun birinci bölməsini. Gömrük rüsumları invoice əsasında müəyyən edilməli deyilmi? Gömrük rüsumlarının müəyyən edilməsi üçün orada oturan müşavirlərin və yaxud da mavinlərin hər hansı bir o qeybdən gələn qiymət belə deyək, sədası onları qiyməti formalaşdırmalıdır həmin o qiymətləndirmə komitəsində, yoxsa konkret olaraq sənin əlində olan invoice qiymət sənədi əsas götürülməlidir. Mən istəyərdim ki, bu məsələ ilə bağlı uzun illərdə sizin də tənqidi fikirlərinizin şahidi olmuşam. Ona görə sizdən bu haqda da fikrinizi soruşaq. Çox sağ olun. Əvvəla deyim ki, Rüfət bəy, siz bu problemlə demək olar ki, bir neçə ildən bir qarşılaşmışsınız, bəlkə bilmirəm, əvvəl belə bir probleminiz olub, yoxsa yox, ilk dəfədir. Amma bizim sahibkarlar demək olar ki, hər həftə, hər gün, demək olar ki, ayda bir neçə dəfə belə problemlərlə qarşılaşırlar. Çox təəssüflər olsun ki, bu problemlər illərləndir ki, var və illərdən illərə ötürülür, heç bir nəticədə, heç bir deyək ki, o problemlərin həlli istiqamətində hərəkət də yoxdur. Mən sizə deyim ki, bu məsələ ilə əlaqədar hətta bir dəfə müşavirədə Prezident İlham Əliyev də dedi ki, gömrük orqanlarından şikayətlər çoxalıbdır. Və bu şikayətlərin çoxalmasının əsas səbəbi məsələ bu gömrük dəyərinin müəyyənləşdirilməsi ilə bağlıdır. Diqqət etsək, bu illəri bizim Dövlət Gömrük Komitəsinin qarşısında duran öhdəliklərini yerinə yetirməsində çətinliklər oldu. Obyektiv səbəbləri var, çünki ithal azaldı və ithalın azalması son nəticədə ithala əlavə dəyər vericisində azalmasına gətirib çıxartdı və ən çox da hesab edirəm ki, Gömrük Komitəsi o qarşısına qoyduğu planda ithal əlavə dəyər vericisinin toplanmasında çətinliyi ilə üzləşdi və belə deyək ki, növbəti il üçün təxminən 3 milyard 900 milyon manat vəsait nəzərdə tutulur gömrük komitəsinin xətti ilə toplanması bu ümumdaxili məhsulun 5.2% qədərdir və eyni zamanda bu illə müqayisədə 70 milyon manat çoxdur. Amma bizim bu il topladığımız vəsait də əvvəlki illə müqayisədə təxminən bir 440 milyon manat da azdır. Yəni ki, indiyə olan məlumatı mən diqqətə çatdırmaq istəyirəm. Çünki bunun dediyim kimi əsas səbəbi ithal
olan mallara bilirsiniz ki, əsasən əlavə dəyər vergisi tətbiq olunur və bu ithal səviyyəsinin aşağı düşməsi son nəticədə əlavə dəyər vergisinin də azalmasına gətirib çıxartdı. İndi burada sizi narahat edən məsələ, söhbət ondan gedir ki, gömrük dəyərini necə müəyyənləşdirirlərsə, ithal üçün əlavə dəyər vergisi və gömrük sumları da o dəyərdən formalaşdığına görə ödənişlər də ona uyğun olaraq arta bilər və azala bilər. Qayda necədir? Qaydaya görə 6 dənə üsul var gömrük dəyərinin müəyyənləşdirilməsi. Birinci üsul gətirilən malların sövdələşmə qiymətidir. Yəni sizin dediyiniz invoice-dir. Siz invoice-i verməlisiniz, invoice-dəki dəyərə baxmalıdırlar və həmin invoice-dəki dəyərin əsasında qiymət təyin eləməlidirlər və ona biz deməli qaydaya görə, qanuna görə gətirilən malların sövdələşmə qiyməti üsulu deyirik. Əgər bu baş vurmursa, baş vermirsə, yəni invoice yoxdursa, ortalıqda sövdələşmə qiyməti yoxdursa, onda keçirlər ikinci üsula. İkinci üsulu eyni malların sövdələşmə qiymətidir. Yəni ki, sizin deyək ki, modeldə olan maşının analoqunu tapırlar və onun qiymətinə uyğun olaraq, məsələn, müəyyənləşdirirlər ki, gömrük dəyəri siz 5600 dediniz də, səhv eləmirəmsə, 5600 dollardır. 5600 dollardır və ondan hesablanmalıdır. Üçüncü, eyni cinsli malların sövdələşmə qiymətidir. Sonrakı üsullar demirəm, bütövbətə götürəndə yenə deyirəm ki, 6 dənə üsul var. Amma bunlar elə demək olar ki, birinci üsulu kənara qoyurlar. Demək, invoice qiyməti əsasında sövdələşməni aparmırlar. Aparırlar sövdələşməni eyni malların göz bazar qiyməti ilə, oxşar malların analoq olan. Onu da siz dediyiniz kimi qeybdən formalaşdırırlar. Onun bir listi olmalıdır da, bir ona baxmalısan. Və bu listi gömrük komitəsi özü müəyyənləşdirməli deyil. Hətta bu tətbiq olunursa da bunu heç olmasa Nazirlər Kabineti müəyyənləşdirməlidir. Çünki gömrük komitəsi burada maraqlı tərəfdir. Gömrük komitəsinin qarşısında plan var. Deyirlər ki, bu il bu qədər pul yığmalısan. Və onun məqsədi ondan ibarətdir ki, gömrük dəyərini yüksək yazsın. Gömrük dəyərini yüksək yazan kimi avtomatik olaraq ondan hesablanan 18% də çoxalır. Biri var ki, 5000-dən 18% tutasan, bir də var ki, 10000-dən 18% tutasan. Amma gömrük dəyərindən əlavə, bilirsiniz, gömrük dəyərinin üzərinə gömrük rüsumları gəlir. İkisinin məbləğindən 18% tutulur. Tutaq ki, gömrük rüsumu hesablanır sizin misalınızda orada avtomobilin mühərrikinin gücünə uyğun olaraq. Və onu da gəlirlər gömrük dəyərinin üzərinə, toplam məbləğdən də əlavə dəyər vergisi tuturlar və sizə bir dənə məbləğ deyirlər ki, bu məbləğ ödəməlisiniz. Və bir çox hallarda avtomobil gətirənlər də, digər maşın və avadanlıqlar gətirənlər də ciddi şəkildə narazılıqla qarşılaşırlar. Çünki o məhsullara qoyulan qiymətlər bayrəsində sadəcə ortalıqda bir təsdiq olunmuş bir sənət də yoxdur ki, baxıb deyəsən ki, həqiqətən buradan götürdülər, burada tətbiq elədilər. Və söhbət yalnız avtomobillərdən getmir. Gətirilən bütün mallara demək olar ki, şişirdilmiş qiymətlər qoyulur. Bəzi məhsullar var ki, onları yenə də mübahisələndirmək olar. Çünki bilirsən ki, o qalacaq, deyək ki, bayaq qeyd etdiyiniz kimi gömrük özünün avtomobil parkı yoxdur, hansısa bir şirkətin parkıdır. Qalacaq orada, ancaq parka görə ödəniş eləyəsiniz də, parking qiymətləri. Amma bəzi mallar isə saxlamaq olmur. Qaldıqca o xarab olur və oradan böyük ziyanlar əmələ gəlir. Ona görə o xarab olan mallarla bağlı heç kəs mübahisəyə getmirir. Nə deyirlər, ödəyirlər. Amma tutaq ki, siz avtomobil gətirirsiniz, başqası başqa bir maşın babadanlıq gətirir. Onunla mübahisəyə getmək olar. Onlar deyirlər ki, onlar deyirlər ki, əgər istəmirsənsə, get müraciət elə. Bu da bir 2 həftə, 3 həftə vaxt aparacaq. Sonra gedərsiniz, sizə bir hesab da verəcəklər ki, bunu ambarda saxlamışıq və yaxud da maşın parkında saxlamışıq, bu ödəniş elə. Və sonra da bəlli olacaq ki, yenə də ölkədə müstəqil məhkəmə hakimiyyətdə yoxdur ki, nəyəsə nail olasan. Yenə də əvvəlki məbləğ ödəmək məcburiyyətindəsən. Sadəcə yenə deyirəm ki, mən demirəm ki, indi gömrükdə dəyişiklər yoxdur. Müəyyən dəyişiklər olubdur, həqiqətən. Mən vaxtilə gömrüyün bütün göstəricilərini izləmişəm. Həmişə bilirsiniz ki, biz bu güzgü statistikası metodu ilə hesablamalar aparırdım ki, ayrı-ayrı ölkələrlə Azərbaycanın məlumatları arasında fərqi tapırdım və bir ilə təxminən 4.95 milyard dolları fərq yaranırdı 16-17-dən əsas ticarət tərəfdaşımızın ithal əməliyyatlarında. Və indi ola bilər ki, o yoxdur. Ya böyük ehtimallarla yoxdur. Onlardan qaldırıblar. Əvvəlki kimi
gömrükdə dərəbəlik, özbaşınalıq qalmayıb. Amma indi də bununla sahibkarlar incidirlər və hesab edirəm ki, buna son qoyulmalıdır. Çünki bu gömrük artıq elə bir vəziyyətə çatdırıbdır ki, bəzi sahibkarlar gömrüyə görə xaricinə işləyə bilmir və işləmək istəmir. Və hesab edir ki, gətirdiyi mallara qoyulan bu rüsumlardan və əlavə dərbi verikdən sonra onun qazanmağa bir yeri qalmır. Çünki elə qazandığının böyük bir hissəsini indi siz öz şəxsi məqsədiniz üçün gətirmişsiniz, siz qazan üçün gətirməmişsiniz. Başqa problem də var da, bilirsiniz ki, bu fərdi qaydada ölkəyə gələnlərə əvvəllər tətbiq olunan təki minimum məbləği 800 dollara indirdilər. Hətta poçtla göndərəndə 300 dollara indirdilər. İndi bir məhsuldan iki dənə gətirəndə birinə gömrük rüsumu istəyirlər. Ya bu qədər də olmazaq elə hər gələnin qabağını kəsəsən, deyəsən ki, sən gömrükdən keçirməlisən gətirdiyin malları. Əgər bu məlum mən öz şəxsi istifadəm üçün gətirirəmsə, bunun heç bir kommersiya məqsədi yoxdursa, Azərbaycan avtomobil istehsal eləmirsə, nədən bu qədər yüksək gömrük rüsumları və əlavə dəyər vergisi olmalıdır? Sən bunları aşağı sar ki, ölkənin maşın və avtomobil parkı yenilənsin. İnsanlar bax olduğuna görə özünə yeni avtomobil ala bilmirlər. İnsanlar bax olduğuna görə özünə yeni telefon ala bilmirlər. Yeni kompüter ala bilmirlər. Əsrimiz mütəxəssis əsridir. İndiki halda bizə bu lazımdır. Bizə elə bir sistem qurmaq lazımdır ki, elə bir gömrük rejimi formalaşdırmaq lazımdır ki, cəmaat o texniki tərəqqiyyət çıxış imkanlarını artırsın. Yoxsa adamlar var ki, 10 illərdir ki, eyni telefonu istifadə edirlər. Heç bilmirlər smart telefon nədir. Bilmirlər ki, WhatsApp nədir, digər kommunikasiya vasitələri nədir. Və yaxud da kompüterlər köhnə nəsil kompüterlərdir. Təzəsini ala bilmirlər, gətirə bilmirlər. Çünki bahadır. Avtomobillər, sovet avtomobilləri doluydu demək olar ki, Azərbaycan rayonlarında. Mən diqqət yetirdim o vaxtı Xankəndindən köç eləyənlər ermənilərin avtomobillərinə. Xankəndindən köç eləyənlərin böyük əksəriyyətin avtomobilləri müasir model xarici istehsal demək olar ki, markaları idi. Amma gedin Bərdəyə, gedin Azərbaycanın digər rayonlarına. Rus maşınları, sovet maşınları, təhlükəli maşınlardır. Təhlükəli maşınlardır və onlar təbii ki, heç bir indiki halda onun yeniləşməsi üçün bu siyasəti dəyişmək lazımdır. Amma illərləndir ki, ya sadəcə olaraq büdcəyə pul doldurmaq və bayaq da bizim də danışdığımız kimi həmin pulları o tikinti layihələr adı ilə xərcləmək və o tikinti layihələrinə şəhər salmaya və digər məqsədlərə yönələn infrastrukturun tikintisinə yönələn vəsaitlər də ki, qeyri şəffafdır. Bilmirsən ki, hansı şirkət bu tenderi uddu, nəyə görə bu şirkətə üstünlük verildi, nə qədərdir bunun simeta dəyəri, həqiqətən o vəsait olaraq həşləndimi, bir ictimai iştirakçılıq yoxdur, nəzarət yoxdur, dövlət maliyyə nəzarəti yoxdur, korrupsiyaya qarşı mübarizə, indi siz deyirsiniz, sizin sorğular göstərir ki, məmur öz başınalığı, yeni zamanda korrupsiya, 70% bundan şikayətlidir. Bu getdikcə daha da artır, çünki bir gözlənti var idi müharibədən sonra, hər kəs deyirdi ki, müharibə qutaracaq, Azərbaycan hakimiyyəti istihadlara başlayacaq, korrupsiyayla mübarizəyə başlayacaq. İndi baxın, orada baş verənlər də elə korrupsiyanın başqa bir formasıdır. Bunu nədən aradan qaldırmırlar? Niyə dəfələrlə çağırış eləmişik ki, biz başqalarından geri qalmalıyıq? Və niyə bizi bilə-bilə ki, korrupsiya geri saxlayır, imkan vermir inkişaf eləməyə, biz korrupsiyanın qarşısını almırıq? Müharibədə qələbə qazanan dövlət, korrupsiyaya qarşı mübarizədə qələbə qazana bilməz ki, niyə biz korrupsiyanın qarşısında aciz qalmışıq? Deməli, istəmirlər. Yəni, siyasi iradə olsa, mən inandırım sizi ki, çox qısa bir müddətdə ölkədə korrupsiyanın kökünü də kəsmək lazımdır. Mən demirəm, işinizdə korrupsiya var, sizin işinizdə korrupsiya yoxdur, amma o da başqa formada korrupsiyadır da. Mən istehlakçıyam, mən gətirdiyim pulu, yəni sizə sənət verdilər də, hansısa bir demək olar ki, sənət aldım və özlərinə də dedim ki, bu məsələ ictimailəşdirəcəm, nəyə görə? Siz həm də mənə minnət qoymuşsunuz. Amma demək istəyirəm, yəni ki, o özü bir ədalətsiz bir yanaşmadır. Və bu, təsəvvür edin ki, siz ildə, iki ildə, üç ildə bir dəfə belə şeylə qarşılaşırsınız. Rüfət bəy, inandırım sizi ki, bizim sahibkarlarımız qan ağlayırlar onların əlindən deyib. Bir şikayət eləməyə bir yer də yoxdur. Heç kəs də onları dinləmir. Ya bunu bir saxlamaq, dayandırmaq lazımdır. Kimsə bir çağırmalıdır deməli ki, belə olmaz. Bu vaxt bayaq maraqlı bir nöqtəyə işarə etdiniz ki, bəzi mallar var ki, gəlib xarab olanda onlara hansı məbləği desələr ödəmək məcburiyyətindədir.
Mən avtomobilin orada qalmasına ona görə narazı oldum ki, əvvələ avtomobilin orada saxlamaq xərcləri də çox yuxarıdır. Avtomobil daxil olanda 50 manat alırlar. Nəyə görə? Hansı kriteriyə görə 50 manat avtomobil sadə primitiv bir deməli parkingdir. Hər günlə də 10 manat əlavə olur. Sonra həmin parkingdən çıxanda da 12 gün avtomobilin orada yatmasına görə bir əlavə məbləğ və 50 manatlı əlavə məbləğ alırlar. Yəni 170 manat məbləğin çekini belə, qəbzini belə vermirlər. Yəni bunun özündə artıq burada korrupsiya faktı var. Nəyə görə? Sən əgər çeki vermirsənsə, deməli sən vergidən yayınırsan. Mən səhv edirəmsə, lütfən siz düzəliş verin. Çekdə məbləğ göstərilmir. Məbləğ yalnız, çekdə yalnız, qəbizdə yalnız günlərin sayı göstərilir. Yəni bu özü də mənim Səfər Mehdiyev olan müraciətimdə öz əksini tapdı. Hər halda mən istəmirəm bundan artıq sizin vaxtınızı alan bu məsələ ilə bağlı məlumdur ki, ölkədə uzun illərdir bu problem həll olunur. Problemin müəyyən tərəflərini həll ediblər, amma problemin kökü qalmaqdadır. Və mən düşünürəm ki, bütün bu fəaliyyətlər insanların, mən orada yüzlərlə insanla razı gördüm. Və ölkədə mövcud hakimiyyətə qarşı da insanların narazılığına səbəb olacaq. Və də təsadüfü deyil ki, biz dünəndən Kanal 13 olaraq belə bir rəy sorğusu keçirmişik. Mən istəyirəm verilişimizin sonunda bunu da əziz izləyicilərim və sizin xidmətinizə, diqqətinizə təqdim edəyəm ki, əziz izləyicilərimiz, ölkədə hansı dövlət xidmətinin fəaliyyətisi daha çox qane edir? Dövlət gömrük xidməti, yəni dövlət gömrük komitəsi də təbii ki, xidmət göstərir. 2%, yəni 2% insan üçün dövlət gömrük xidmətinin fəaliyyəti qənaətbəxşdir. Yol polisi 5%, vergi xidməti 2%, dövlət səfərbərlik xidməti 5%. Heç birinin 86%. Hər halda bizim dünəndən bu rəy sorğumuzda, internet sorğumuzda təxminən 1000-dən artıq deməli, respondent iştirak edib. 1000-dən artıq respondentin 86%-i xidmətlərə qarşı bu münasibəti sərgiləyirsə, bu gerçəkdən dövlətin öz siyasətinə verdiyi qiymətin bir də sonucudur. Dövlətin gömrük sistemində də, digər sistemlər haqqında biz bugün danışmamışıq, hər halda gömrük sistemində baş verənlərin sonucudur. Mən istəyərdim bu deməli respondensiyanın sonu, deməli sonucu haqqında, nəticələr haqqında da sizin fikrinizi bilək və bir də burada yazan trolları nəzərinə çatdırıram ki, biz həm də sizin haqqınızı müdafiə edirik. Bugün sizin də o gömrükdə probleminiz ola bilər, sizin də o gömrükdə haqqınız pozula bilər. Ona görə biz hörmətli mütəxəssisimizlə, hörmətli Qubad bəylə, alimimizlə, professorla məhz sizin də problemlərinizi burada müzakirə edirik. Burada müxalifət iqtidar söhbəti getmir. Buyurun Qubad bəy, sonda sizin fikrinizi öyrənək bu rəy sorğusu ilə bağlı. Dövlət orqanlarından narazılıqlar getdikcə artır. Çünki həqiqətən də ölkədə belə deyək ki, şəffaf, hesabatlı bir mühit yoxdur. Açıq hökuməti biz qura bilmədik. Baxmayaraq ki, bu təşəbbüsə beynəlxalq səviyyədə qoşulmuşduq. Hətta bildiyiniz kimi bəzi faktlar var ki, şəhid ailələri də, qazilərin ailələri də, özləri də, eləcə də müharibə iştirakçıları da bu özbaşınaqlılardan və dövlət orqanlarında baş verənlərdən şikayətlidirlər və mən belə halları getirici artığını görürəm. Düşünürəm ki, Azərbaycan hakimiyyəti ciddi şəkildə ən qısa bir zamanda korrupsiya ilə mübarizə istiqamətində təxirə salınmaz tədbirlərə başlamalıdır və o istiqamətləri, o planı mən bir neçə ay bundan əvvəl təkrar olaraq, çünki əvvəl də təqdim eləmişdim Azərbaycan hakimiyyət orqanlarına göndərmişəm Azərbaycan Demokratiya Rifah Hərəkatı adından. Yəni bu 8 bənddə 5 bölmədən ibarət olan bir korrupsiya ilə mübarizə planıdır. Və eyni zamanda təbii ki, dövlət orqanlarında idarəçilik üsulları, sistemi bütövlükdə dəyişməlidir. Əks təqdirdə elə bu dövlət orqanları indiki sosial vəziyyətdə nəzərə alsaq, ölkədə yeni bir deyək ki, narazılıq dalğasının başlaması üçün ciddi əsaslar yaradacaqlar. Çünki müharibədən çıxan xalq, onsuz da itkiləri var, koronavirusun təsirləri var, müəyyən psixoloji və digər təsirlərinin altındadır və əlavə olaraq da dövlət orqanları tərəfindən qarşılaşdığı bu hallar, şurada sizin adını çəkdiyiniz və sadaladığınız dövlət orqanlarından söhbət gedir.
son nəticədə yəni insanları səbirsiz və dözümsüz eləyəcək və heç böyük ehtimalla ki, bu sonda həm də ciddi sosial narazılıqlar, sosial deyək ki, aksiyalara lokal olaraq hələ ki, amma gələcəkdə hətta daha böyük olaraq gətirib çıxara bilər və dövlət bunu nəzərə almalıdır və bu günləri bu bizə təbii ki, lazım deyil, arzu eləmirik bunu, çünki hal-hazırda müharibədən çıxmış bir ölkənin ciddi şəkildə həmrəliyə, birliyə ehtiyacı var, amma bugün o birliyi də, həmrəliyi də pozanlar ilə həmin o korrupsiyonlar dövlət məmurlarıdır və eyni zamanda açıq və şəffaf hərəkət etməyən, fəaliyyət göstərməyən də dövlət orqanlarıdır.